Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Televiziya və Radio Verilişləri GSC-nin mühafizə üzrə mühafizə şöbəsinin əməkdaşı polis kiçik serjantı Yasin İnqilabzadə xidmət zamanı ona təhkim olunmuş silahla ehtiyatsız davranması nəticəsində atəş açılıb. Atəş açılması nəticəsində Yasin İnqilabzadə hadisə yerində dünyasını dəyişib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən uxazı fakt təsdiqlənib. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin. Amin.